اجمعين من الان الى قيام يوم الدين. Muaviyyət ibn Vəhəb İmam Cəfər Sadiq əleyhissalamdan bu hədisi rəvayət eləyir ki, İmam Sadiq əleyhissalam buyurdu: İza təbəl əbd təvbətən nəsuhan əhəbbəhullah fəsətərə əleyhi minəd fiddunya vəl ahirə. Buyurur ki, İmam Sadiq belə buyurdu. Buyurdu ki, kim tövbə eləsə, xalis tövbə eləsə, Allah onu sevər, Allahın sevgilisinə çevrilər və Allah onun günahlarını dünyada və ahirətdə örtər, üstünü örtər, bildirməz. Fəqultu və keyfə yəsturu aləy. Deyir, mən dedim ki, ağa, Allah onun günahlarını necə örtəcək? Örtməyin keyfiyyəti necədir? Günahın üstün Allah hansı vasitə ilə örtəcək? Qal, buyurdu. Yunsi mələkeyhi mə kətəbə aleyhi minəz-zunub. Belə örtəcək ki, o mələklər ki, günahları yazırlar, onların yadından çıxardacaq. Onlara günahlarını unutduracaq. Summa yuhi ila cevarihi uktumi aleyhi zunubehu. Sonra onun bədən üzvlərinə vəhy eləyəcək. Deyəcək ki, bunun günahlarını gizlədün. Və yuha ila biqa'il ərz uktumi aleyhi ma kana ya'malu aleyki minəz zunub. Sonra yerə vəhy eləyəcək ki, sənin üzərində elədiyi günahları gizlət. Göstərmə, nəticə nə olacaq? Fəyəlqə Allah xina yəlqə və leysə şeyun yeşhədu aleyhi bi şeyin minəz zunub. Nəticə bu olacaq ki, bu insan Allahla görüşəndə, qiyamət günü Allahın görüşündə bunun heç bir günahı olmayacaq. Heç bir şey tapılmayacaq ki, bunun günahına şəhadət versin. Bunun günahını təsdiq edəcək bir şey olmayacaq. Bu tövbəkarın tövbə mükafatıdır ki, İmam Sadiq bu hədisdə buyurur. Bugün istəyirəm tövbə barədə danışaq. İnşallah bu neçə dəqiqə tövbənin barəsində olan hədislər və ayələrdən bir neçəsini sizin nəzərinizə çatdıraq. Tövbə ən mühüm bir mənzildir. Allah yolu getmək istəyən insanın ən mühüm mənzillərindən biri tövbədir. Tövbənin mənası təbiətdən ruhaniyyətə qayıdışdır. İnsanın ruhu, insanın nəfsi ilkin halda dünyaya gəldiyi zaman kamillikdən və rəzillikdən xalidir. Yəni, ağ vərəq kimidir. Onda nə kamillik var, nə rəzalət, çirkinlik var. O ağ vərəq kimidir. Amma insan dünyaya gəldiyi zaman kamilliyə getmək üçün istedad var insanda. Kamil insan olmaq üçün, ruhu saflıq üçün, mənəvi kamillik üçün istedad insanın vücudunda var, insanın fitrətində var. İnsan dünyaya bu istedadla gəlir. İnsanın ruhu ağ vərəq kimidir dünyaya gələn zaman. Günah elədiyi zaman qəlbdə küdurət yaranır. Hər günah eləyəndə insanın o ağ vərəqinə qara nöqtə qoyulur. İnsanın qəlbində zülmət yaranır. İnsan nə qədər günahını çoxaltsa qara nöqtə böyüyür. Yavaş yavaş ağı tam tutur. Ağ dönür olur qara. İnsanın qəlbi qaralır. Zülmət içində boğulur. Əgər yolda ayılsa, qəlb tam qaralmamış oyansa, tövbə eləsə, qayıtsa, şükür olsun Allaha. Yox, əgər qayıtmasa, qəlbini qaraltmaqda davam eləsə, qəlb o həddə zəngaralır ki, artıq qayıdış yolu bağlanır. Həmin odur ki, Quran buyurur Bəqərə surəsində: Xətəməllah alə qulubihim və alə səmihim və alə əbsarihim qışavə və ləhum əzabun əzim. Bu o məqamdır ki, Allah buyurur, bunların qəlbləri möhürlənib, qulaqları da möhürlənib. Gözlərinin önündə də pərdə var, haqqı görmürlər. Onlar üçün ağrılı bir əzab var.
O günahın nəticəsində qəlb qaralır və qayıdış yolu bağlanır. İnsan günahı ilə qəlbini möhürləyir, haqqı görə bilmir. Sonra 100 dəfə denə, 124 min peyğəmbər hamısı gəlsin, desin xeyri yoxdur insana. Necə ki peyğəmbər dedi, ayı parçalasam iman gətirərsiniz? Dedilər, ayı böl iki yerə. Dedi, eləsəm iman gətirərsiniz? Dedilər, bəli. Ayı gözlərinin qabağında iki yerə böldü, şahidlər təsdiq elədi. Dedilər, yox, sən sehr elədin, gözümüzü bağladın. Belə insanlara neynirsən, elə bunlar iman gətirməzdər. O nəyin nəticəsində gəlib belə bir hala düşüb? O günah eləyib günah üstündən, günah üstündən, günah qəlb qaralıb, çıxış yolunu bağlayıb özünə. Necə barama qurdunu görmüsünüz? Kimsə görüb bəlkə sizin sizdə. Mən görmüşəm onu. Kətlərdə yaşayan insanlar da görüblər. Barama qurdu necə toxuyur, özü özünün yolunu bağlayır. Hədislərdə var, dünyanın misalı belədir. Bağlayır, sonra içində ölür. Çıxış yolunu bağlayır öz üçün. İnsan da bəzən əməlləri ilə tövbə qapısını bağlayır, qayıdış yolunu bağlayır, öz qəlbinə möhür qoyur, haqqı eşitmir. Ona görə də insana deyiblər ki, tövbəni təxirə salma. Nə qədər tövbəni təxirə salsın, bir o qədər qayıdış sənə çətin olacaq. Tövbə müvəffəqiyyəti səndə olmayacaq, qayıdış yolu bağlı olacaq sənin üçün. Qəlb bir dənə tarla kimidir, ora iman toxumu səpərsən, iman ağacı bitişər, yetişər. Yox, əgər küfür, günah toxumu səpərsən, günah ağacı böyüyər. Günah ağacının kökü möhkəmləndirsə qəlbdə, onu çıxartmaq çətin olur. İnsan günü-gündən günah içində qaldıqca elə bil günah ağacını suvarır, böyüdür, özü öz əli ilə özünə həlak edir. Onu çıxartmaq olmur. O nə qədər hələ balacadır, kök salmayıb, onu dartıb əllə də çıxardarsın. Amma böyük ağaclar var ki, maşınlar da gəlir çəkir, kökdən çıxartmaq olmur. Ona görə nə qədər hələ kök salmayıb günah ürəyi və onu dərd çıxar ürəyindən. Bugün, sabah, gələn ay, öbürü ay, inşallah 40 yaşında, inşallah 50 yaşında, inşallah qocalanda, bunlar hamısı şeytanın torlarındandır. Qismət olmur insana. Şeytanın neçə dənə hiləsi var, biri də budur ki, insanın əməlini gözündə böyüdür, namazını böyüdür, orucunu böyüdür. Elə ki, hiss elədin əməlləri böyük görürsən, bil ki, şeytanın toruna düşmüsən. Haracan ucalırsan, ucal əməlliyi kiçik saymalısan. Əməlliyə fəxr eləmə heç vaxt. Çünki Allahın sənə verdiyi müqabilində başını səcdədən qaldırma, sonda böyük görməmsən. İkincisi də budur ki, şeytan insanı o zaman həlak edir ki, insanı uzun arzularla məşğul edir və tövbəni insan təxirə salır. Müxtəlif bəhanələrlə. Qocalanda deyir, tövbə eləyəcəm. Elə bil ki, buna zəmanət veriblər ki, sən filan kəs oğlu, filan kəs, filan il yaşayacaqsan. Gör, nə qədər məğrurdur insan ki, bir dəqiqə bundan sonra bilmir həyatdadır yoxsa yox, bir dəqiqəyə burada əyləşənlərin heç birinin zəmanəti yoxdur ki, bir dəqiqə sonra mən adda insan həyatda varam yoxsa yox. Onu bilməyə-bilməyə 50 il bundan sonranın planını çəkir öz üçün. O yaşlı, gedirsən görürsən bir 50 minli şəhərdə 50 dənə 80 yaşlı kişi taparsan. Bu onu göstərir ki, insanların çoxu gedib o yaşa çata bilmir. Amma özü özünü aldadır insan. Şeytanın hilələri bu cəhətdən çox itidir, dəqiqdir, insan gərək ayıq olsun. Düz də hədislərdə var ki, bir ildə qalmış insanın ölümünə tövbə eləsə qəbuldur. Dalıca buyurur ki, yox, bir il çoxdur. Bir ay da qalsa ölümünə tövbə eləsə qəbuldur. Sonra buyurur ki, yox, bir ay da çoxdur, bir cümə də qalsa, yəni bir həftə də qalsa qəbuldur. Sonra buyurur ki, bir həftə də çoxdur, bir gün də qalsa qəbuldur. Sonra buyurur, bir gün də çoxdur, bir saat də ölümünə qalsa, ölüm pərdə gözünün qabağından çəkilməmiş tövbə eləsə qəbuldur. Amma bir məsələ var, çətindir qismət ola insana. Çətindir o məqamda qismət ola. Birdən əcəl gəldi, möhlət vermədi. Tikəni ağzına qoyduğun zaman bir də görsən, getdin. Bir nəfəsi çəkirsən, nəfəsi verməyə ixtiyar vermirlər sənə. Onu Allah bilir. Müvəffəq olacaqsan ona yoxsa yox. Və Allah göstərməsin, insan tövbəsiz ölə dünyadan gedər. Allah heç kəsə bunu göstərməsin ki, günah yükü çiynində insan dünyadan gedər. Qaldı o yana, o çox çətin olacaq. Burada bağışlattırdın xoş halva. Burada bağışlattırmadın öləndə bağışlattırdın.